Salam. Avropa İttifaqının Azərbaycan və Ermənistan liderləri səviyyəsində təşkil etdiyi Brüssel görüşü artıq tarixə çevrildi. Mənim fikrimcə bu görüş Azərbaycan üçün uğurlu tarix kimi dəyərləndirilməlidir. Dünya mediasını araşdırdığımız zaman səhv etmədiyimi gördüm. Onlar da elə mənim qədər düşünürlərmiş. Avropanın aparıcı qəzet və saytları 2 gündür ki, Avropa İttifaqı Şurasının sədri şarilmiş Elin vasitəçiliyi ilə Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilmiş, hər iki ölkə başçısı üçün mühüm olan bu görüşü geniş təhlil materialları ilə medik coğrafiyada gündəm etməkdədir. Rusiyanın Vestnik qəzetində dərc olunmuş görüşlə bağlı materialda Ermənistanlı Rusiyalı kinorejissor Karen Şahnazarov Brüssel görüşündən sonra qeyd edib ki, Stat Ermənistan Qarabağının Azərbaycanın tərkib hissəsi olduğunu tanımalıdır. Bunu etməmək üçün Ermənistanın heç bir real arqumenti daha yoxdur. Artıq Avropada bunu anlayır və Ermənistanı bu addımı atmağa məcbur edir. Statın sonu. İtaliya mətbuatında dərc olunmuş bu kiçik mətnə də sizə çatdırmaq özümə borc bilirəm. Stat İtaliya üçün Cənubi Qafqaz digər ölkələr kimi ancaq lojistik zəmində maraq doğurmur. İtaliya Azərbaycan ilə Ermənistanı Ümü-Avropa ideyasına və dəyərlərinə transfer etməklə bölgədə əbədi stabilliyə nail olmağa çalışır. Statın sonu. Avropa ittifaqının Cənubi Qafqaz regionunda sülh yaratmaq cəhdi əlbəttə ki, Rusiya-Ukrayna hərbi gərginliyi fonunda bölgənin vacib nöqtələrindən birinin sülhə köklənməsi cəhdi kimi dəyərləndirilməlidir və bu qızıl xətt təcəssüm olmuş materialların demək olar ki, hamısında əsas qaya kimi səciyyələnir. Bununla belə, görüşün Azərbaycanın diktəsi ilə keçirilməsi də əlbəttə ki, nəzərdən qaçmır. Belə təkcə Sputnik Armenia saytının Qarabağın statusu artıq ikinci plana keçir başlığılı yazısından duyulan məlum təəssüfüsi Mənim üçün nəyə desən də yar Mümlükdə dünya mediası materiallarından da göründüyü kimi, Brüssel görüşü ki, Azərbaycan üçün həm tarixi, həm də real mexanizmlərin işə düşməsi baxımından çox uğurlu sayılmalıdır. Belə ki, Azərbaycan Respublikasının Ermənistan Respublikasına zamanında təklif etdiyi sülh sazişinin beş əsas maddəsi olacaq baza düşüncələri üzərində qurulmuş olan Əliyev-Paşinyan dialoqunun 4 saatdan artıq davam edən prosesi bu Ermənistanın Azərbaycan ərazisi bütövlüyünü tanıması zərurəti və Dağlıq Qarabağın statusuna toxunulmamak şərtiliylə davam eləyib. Paşinyan görüş boyu Azərbaycan üçün çox prinsipiyal olan bu məsələlərə sakral və mühüm məqamlara toxunmaq istəsə belə buna nail ola bilməyib. Zaman və zəmin ona bunu etmək şansı yaratmayıb. Ona görə ki Danışıqlar Azərbaycanın diktəsi və real istəkləri üzərində qurulub və bu reallıq sadəcə danışıq masasında real siyasi mənzərənin şəkillənməsidir. Bu gün Azərbaycan Avropa içində, bütün dünya içində olduğu kimi daha çox və daha gərəkli perspektivli tərəf daşıdır və bir də haqq və ədalət bütün detalları ilə onun tərəfindədir. Bu həqiqət Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Türkiyəlemkarı dostu prezident Rəcəb Təyyib Ərdoğanla da bölüşüb. Görüşdən sonra telefon müəssisəsi ilə təmas qurmuş iki strateji müttəfiq ölkə başçısı Brüssel uşunun gedişatı haqqında fikir mübadiləsi aparıblar. Hər iki lider Avropa İttifaqının sülh danışıqlarında moderatorluq eləmək cəhdini ürəkdən alqışlayıblar. Ermənistanın bu danışıqlardan sonra real müstəvidə sərhədlərin delimitasiyası prosesini sürətləndirəcəyinə inandıqlarını dillərinə gətiriblər. Eyni zamanda görüşün Azərbaycanın təklif etdiyi beş baza prinsip üzərində aparıldığını müsbət hal kimi qiymətləndiriblər. Şara Michel məsələlərinin həllində konstruktiv mövqe sərgilədiyi üçün minnətdarlıq etməyi də unutmayıblar. Bölgedə sülhün bərqərar olacağına ümid etdiklərini qeyd ediblər.